2018-ci il yanvarın 26-sından 27-sinə dək Azərbaycanın daxili işlər orqanlarında qeydə alınmış cinayət və hadisələr haqqında statistik məlumat açıqlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, daxili işlər orqanları tərəfindən gün ərzində 121 cinayət faktı qeydə alınıb. Onların da 32-si isti izlərlə açılıb. Axtarışda olduğuna görə 58 nəfər saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında bir yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 2 nəfər ölüb, 2 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 14, qanunsuz saxlanılan silah sursatla bağlı bir fakt müəyyən edilib. Cinayəti törətməkdə şübhəli bilinən 39 nəfər saxlanılıb.